SUV parıltısız matbaki yollarında adi menzere. Çene der yere kalırsan metal mat, kim sürür bilmirsen tün pencere. Göz dişen ksenon enli diskler, vinilli rengbereng muscle karlar. Havaya atılan pullar ya ağıllı riskler, Impala, Charger, Mustanglar. Avtobazlar oyanır geceler yollara beze koymak için. En çetin fintler de bes etmir boz asfaltta maşın bazlarına doymak için. Bu şehirde artık maşın təcüblendirmir, Bakı benziyir bahalı piste. Royce, Lambo, Ferrari gözel olsa da tay değiller Samir düzelttiği piste. Küçeler onu tanıyır, onun izleri unutulmaz. Boz asfalt efsanesi, her gece yollardadır avtobaz. Küçeler onu tanıyor, onun izleri unutulmaz. Boz asfalt efsanesi, avtobaz, onun adı avtobaz. Avtomobilin adı uğrunda mübarizə aparmaq olar, mübahisə etmək olar. Tucson, AX35 yoxsa Tucson. Tamam, Avtobazın 29-cu buraxılışındayıq. Mənim adım Turaldır və bugün biz yeni, tam yeni Hyundai avtomobilini test edəcəyik. Bir çoxları ona Tucson deyirlər, amma əslində Cənubi Koreyalıların qoyduğu ad Tucson'dur. Yəni bunu yadınızda saxlayın. Öncəki tərəfi AX35 idi, amma Amerikada yenə də onu Hyundai Tucson adı ilə satırdılar. Həmçinin Cənubi Koreyada. Avropaya AX35 adı ilə getmişdi, amma sonradan fikirləşdilər ki, marketoloqlar gəlin bu avtomobilin adını geri qaytaraq. Adını geri qaytaraq, xoşuna gəlir maşın? Əla. Deməli belə, bu avtomobilin köhnə adını Tucson'u geri qaytarırlar və bizə tam yeni bir platformada, tam yeni şəssidə avtomobil təqdim edirlər. Avtomobil kompakt crossoverlər qrupuna aiddir. Əsas rəqibləri RAV4 və Nissan Juke-dur. Nələr var avtomobildən? Bunları hamısı mən sizə deyəcəm. İlk olaraq gəlin ondan başlayaq ki, avtomobil öz tərəfindən, yəni AX35-dən 70 mm hər tərəfdən və clearance-dən daxil 70 mm böyüyüb. Lakin baqaj hissəsini əhəmiyyətli dərəcədə azaldıblar. Hardasa 70 litrə qədər baqaj litri azalıb. Amma bu eyb etməz. Çünki Hyundai Tucson və ya Tucson deyə sizin təbirini içəyəm. Öz sinifində ən böyük baqaj hissəsinə malik olan avtomobildir. Bundan öncə onun litrajı hardasa 580 idisə, 590 idi. İndi isə 525 litr dəqiq orada yük yeri var. Avtomobilin şassisi dəyişib, dizayn dəyişib, təkər bazası dəyişib, əyləc sistemi dəyişib, mühərriki dəyişib, salon interyeri dəyişib. Yəni, başqaları kimi faranı dəyişib, yeni avtomobil demirlər Koreyalılar. Avtomobili tamamilə dəyişiblər. Gəlin maşının kapotundan başlayaq, çünki mühərrikin modifikasiyasından çox şey asılıdır. Həmişəki yerindədir kapot yeri. Dizayn fikir verirsinizsə, biraz Alman müttəfiqlərinə və tərəfdaşlarına oxşayır, həmkarlarına. Biraz Audi-yə biraz oxşaya bilər, biraz Mazda-ya oxşaya bilər Yaponlardan. Amma nəzərə al ki, Hyundai-nin əsas dizaynerləri, həmçinin ki yanında əsas dizaynerləri məhz Alman korporasiyalarındandır. Bu xətt və obri AX35-dən tamamilə fərqlənir. Hayda, baboyu da maşındır. Mənim xoşuma gəlmədi. Bunun olması mənim xoşuma gəlmədi. Yəni, dəmir olması xoşuma gəlmədi. Plastik.
Deməli bu çizgilər Alman avtomobillərində geniş yayılmış və dizayner instalarında geniş yayılmış xəttdir. Bu aqressivliyi göstərmək üçündür. Köhnə AX35-in videosuna baxsanız ki onu görə bilərsiniz. Dizayn biraz yumuşaq idi. Çox aqressiya yox idi. Burada isə sürət və gücü göstərmək üçün radiator barmaqlarını daha da böyüdüblər. Daha geniş ara məsafəsi qoyublar. Buradan da bir nəfəslik qoyublar ki avtomobil daha aqressiv görsənsin. Mühərrik adi atmosfer mühərrikdir. 16V mühərrikdir və 2000 kub santimetr mühərrik həcminə malikdir. Avropa üçün isə turbo mühərriklər verilir. Hyundai Tucsonlarda bu turbo mühərriklər 1.8 kub santimetr, yəni 1800 kub santimetrlikdir və onların da gücü hardasa 130 at gücüdür. Burada da 154 at gücü var, üzr istəyirəm. 154 at gücüdür, yoxsa 135-dir. 135 at gücüdür. Bir mühərrik də var 154 at gücü, bir mühərrik də var gücləndirilmiş mühərrikdir. 185 at gücüdür. Bu avtomobil 20 iyul 2015-ci ildə konveyerdən çıxıb. Bax burada yazıblar, gəl bax. Təzə maşındır, tural sürüb gəlib ala bilərsiniz. 20 iyul 2015-ci ildə. Mühərrikin bizdə olan atmosfer mühərrikdir. Dizel mühərrikləri də var. Yenə də eyni at gücünə malikdir. Lakin Azərbaycan dizeli gəlinir, Rusiyaya dizel verirlər. Deməli, mühərrikin üstü bağlanmayıb. Əl işitləməsi üçün boş yerlər var. Şişə silgəcilərinin, deməli, yenə də eyni şey. Əvvəl bu boğaz uzun idi ya. Fikir verirsən, bu boğazı qısaldıblar. Köhnə videoya baxan görəcək. Bu mühərrik tam yenilənmiş mühərrikdir. Yəni mühərriki köhnə maşından AX35-dən götürüb bura qoymayıblar və mühərrikin üzərində işləyiblər. Mühərrikin səsi nə qədərdir, necə ölçür, qaz verəndə necə səs çıxır, salonda səslər nə qədərdir, bunu da biz ölçəcəyik və bu avtomobilin mühərrik səsidir. Bax, bu xoşuma gəlmədi. Məncə, bu boyda opsiyonu qoyan koreyalılar bu hidravlik qalxıb enməyə fikir verməliydilər. Yaxşı bağlanmadı. Getdik. İndi gedirik bagaja. Söz verdi dediyim kimi, avtomobil tamamən dəyişib. Arxa çizgilərinə fikir verirsinizsə, öncəki AX35-dən tamamilə fərqlənir. Tam LED və diod işıqlardan ibarətdir. Həmçinin ön işıqları da. Özü də bilirsiniz ki, Hyundai və Kia ilk olaraq LED və diod işıqlardan istifadə eləməyə başlayıb. Digərləri onlardan götürüblər. Və əsas məsələlərdən biri. Aha, yox. Açıldı. Deməli, avtomatik açılır. Və əzim avtomatik də bağlanır. Hər avtomobildə bunlar olmur və yük yeri haqqında. Yük yeri kifayət qədər balacalaşıb. Təkrar edən 590-a yaxın litr olan AX35-dən 70 litr kəsiblər. Amma yenə də sinifində ən böyük yük yeri məhz Hyundai Tucson-a qismət olub. Bu bizim Orxanın cehizləridir ki, o cehizlər bu avtomobilin bagaj hissəsinə, yük hissəsinə yerləşdirmişik. Yəni bu qədər geniş ərazidir. Oturacaqlar aslanda daha çox olur. İndi mən onu da açacağım sizə. Tak, deməli, damkratdır, tip çantası, damkratdır və açarlardır. Ondan başqa heç nə yoxdur. Yəni apteçka və təkər dolduranı yoxdur. Bu tordur, yüklər daşmasın deyə. Tam təkər verirlər sizə. Tam doldurulmuş, eyni ölçüdə təkərdir. Yaxşıdır. Bu belə gedir. Bunu niyə belə edirlər ki? Belə açılması üçün. Belə yaxşıdır ki. Hətta təkəri çıxardıb da yerinə şey qoymaq olaraq. Toyuqdan cücələ. Burada 12 voltluq elektrik təminatı var. Hər avtomobildə qoymurlar bunu da bilər. Bu bir neçə rejimdə olur. Biraz da qabağa çəkə bilərsən. Oturacaqla nizamlandığı zaman bu qabaqki rejimə də gələ bilər. Ya Allah. O belə. Gəlin, bunu bağlayaq. Düyməni bastıq. Özü avtomatik olaraq bağlan. Yəni, bu bağlanana qədər sən gelirsən avtomobilə və keçirsən, istədiyini bu avtomobildə eləyirsən. Avtomobilin oturacaqları bu tərəfdən belə qatlanır. Bastım. O həmçində o tərəfdən, yəni böyük bir yük yeri alınır. Özü mü?
hətta bu bunun oturacaqları. Və avtomobilin arxa salonunda nə baş verir? Arxa oturacaq böyük, arxa yer genişdir. Yəni kifayət qədər böyük yerdir. Bu biraz hündürdür. Bu Alman xasiyyətidir bu Koreyalılarda. Almanlar məşələn bu çox hündürdür. Yəni mənə elə gəlir ki, bu biraz daha aşağı ola bilərdi. Fikirləmişdim Macan S-də daha aşağı idi. Ha, bunu biraz hündürdür. Və əsas mənfi xüsusiyyətlərdən biri arxa hava vurucuları yoxdur. Yəni kürəsi boşdur. Bunu niyə boş saxlayıblar mən bilmirəm. Sən bilirsən Orxan. Yəni bütün bu opsiyaları qoyursansa, yəni kondisioner, oturacağın nizamlanması, qalxma, enmə, nə bilim baqaj, park, nə bilim xəritə və s. hamısını eləyirsənsə, bir də bu hava qoyur da, buna hava vursun da buna. Yəni böyük mahiyyət etibarilə özü böyük bir şey də deyil bəlkə də, amma olsa daha yaxşı olardı məncə. Bura bir USB də qoymaq olardı. Bir dənə elektrik təminatı üçün oyuq da qoymaq olardı. Bir dənə də hava vuran qoymaq olardı. Biri bura qoy, birini bura qoy. Bir dənə də düymə, heç düymə lazımdır. Oradan açanda arxaya vursun. İndi isə arxada oturan oturmalıdır ki, oradan kimsə gələcək bunu vuracaq. Baş yaxşıdır. Yəni prinsipcə belə bir şey yoxdur. Oturacaqlar tam dəridir. Amma istəsəz işləyə bilərsiniz. Yəni başqa cür dəri özünüzə sifariş verə bilərsiniz. Orxan, sən oturaysan, əsas bu dəqiqə sənsən, ölçü vahiri kimi Orxan istifadə olunur. Keç görək. Hə. Necədir? Orxan 1.80-dir boyu. Yerləşir. Ayaqları, ayaqlar tam. Yəni qabaqda mən otururum. Orxan tam 1.80. 1.80, 1.90 rahat baxdan biz otura bilər, hə Orxan. Olmur. Qusun söz olmur. Keçək əsas məsələyə. Bu avtomobildə nələr var? Sükan xoşuma gəlir. Əvvəlki AXS 5-dən yaxşıdır. Deməli, sürüşmə əleyhinə EPS sistemi var. Deməli, hündürlükdən düşdüyünüz zaman sizə köməkçi sistemi var. Bütün o güzgülərin idarə olunması, güzgülərin avtomatik bağlanması, qapıların kilidlənməsi, maşın avtomobil işə düşən kimi avtomatik qapılar bloklanır, şüşələrin idarə olunması hamısı sol qapıda var. Daha sonra sürət qutusu haqqında danışaq. Sürət qutusu 6 pilləli avtomatdır. Amma bunun arasının içində 7 pilləli deməli robot da var. Azərbaycana gəlmir. Yalnız turbo mühərrikdə olur və Avropaya gedir və 5 pilləli mexanika var. Yenə Azərbaycana gəlmir. Rusiyada satılır. Start stopu var. Yəni çox əla bir xüsusiyyətdir ki, bu avtomobildə start stop var. Daha sonra 5 arxa da daxil olmaqla 1 2 sonra 3, 4, 4 təhlükəsizlik, 4 təhlükəsizlik yastığı var. Sonra oturacaqların buradadır, buradadır, klokundadır. Bax, qabağa, arxaya şişirdilməsi, yəni kürəyin şişirdilməsidir. Burada predaxransil filandır, bu biz deyitir. Bunu yaxşıq biz. Deməli, kapotu buradan açırsan, benzini bakını buradan açırsan, məncə ikisini də yanaşı qoymaq olar. Yəni birini buradan açdım, birini buradan açdım. Eləmək olar. Mənfi xüsusiyyətlərinə birini sizə deyim. Mexanika. 1, 2, 3, 4. Yəni 3 rejim, 3-4 rejimdə var. Və yəni start stopu qoymursan, burada da bir dənə düymə qoy da bunu avtomatik idarə eləyim də. Düzdür? Hə, bu olsaydı daha yaxşı olardı. Display çox funksionaldır. Baxmayaraq ki, analog taxometr və speedometr var, amma onun istifadə eləmək olur. Məsələn, 107 km benzinimiz var. Deməli, дополнительный функция. Bunu nə deyirlər? Baxaq görək. Bax. Bu belə. Sonra okey. Положение руля. Aha. Okey. Rulun yaddaşı var, onu biləsən. Sükanın hansı rejimdə mexaniki saxladınsa, sonra avtomatik basırsa həmin rejimdə də qalır sükan. Sonra burada nə var? Deməli, temperaturun o rejimi var. Okey, bunu basdıq. Sonra nə var burada?
interview, səs, işıqlandırma, qapılar, обслуживание. Baxaq görə burada nə var? Interval обслуживания. Yəni bu avtomobili nə vaxt servis aparmalısan, bu haqda sənə məlumat verir. Çox təəssüf ki, bu avtomobildə o sistemi yoxdur da. Yəni zolaq tanıma bu var. Əslində avtomobil özündə zavodda nəzərdə tutulub. Zolaq tanıma hərəkət zolağını tanıyır. Çıxanda sənə xəbərdar eləyir ki, zolaqdan sonra. Bir də yol hərəkət nişanları var. Məsələn 50, 60, parking, dayanma durma. Onu tanıma sistemi var. Amma zavodda bu yəqin ki Amerikada, Koreyada, Yaponlarda və bir şey istifadə olunanda, Cənubi Koreyanın özündə istifadə olunanda keçərlidir. Amma Azərbaycan üçün önəmli deyil. Deməli, Bluetooth sistemi var. Yəni biləsiniz ki, əllə danışanda telefonu əldə tutmadan istifadə edirsiniz və cavab verirsiniz. Daha sonra cruise control var. Sürəti müəyyənləşdirirsiniz ki, 70 ilə gedim, 70 ilə gedəcəksiniz. Oturacaqların istidilməsi və qızdırılması var. Deməli, kondisionerdir, bunları bildik və keçirik əsas məsələlərdən biri. Bəlkə də bu avtomobilin digərlərindən ən böyük fərqi. Bu avtomobilin digərlərindən ən böyük fərqi odur ki, bunun ştat navigatoru var. Digərlərində də var. Söz yox, amma o navigasiya işləyir harda? Avropada, Rusiya qoşulsa böyük şeydir. Rusiyanın özündə, Türkiyədə və s. və s. Lakin bu ştat navigasiya Azərbaycanda işləyir və Azərbaycan xəritəsidir. Xəritə rus və ingilis dilindədir, lakin sizin olduğunuz nöqtəni göstərir. Haradasınız? Bundan yaxşı sistem rəqiblərində yoxdur. Yəni bu avtomobilləri şassi, dizayn, idarə etmədən başqa bu avtomobili digərlərindən ən böyük fərqləndirəcək amili onun ştat navigasiyasının Azərbaycan üzrə işləməsidir. Nəinki bunda, bundan öncəki AX35-lərdə də, Elantralarda da, Sanatalarda da, yəni full paketlərində bu ştat navigasiya var. Məsələn, mən özüm Türkiyəyə avtomobillə gedən adam kimi sizə deyim ki, Azərbaycan ərazisində navigator işlətdim. Amma Türkiyə ərazisində keçəndə mən bizim o CityGit dediyimiz proqram orada işləmədi. Artıq başqa sistemə qoşulub və s. Bu xəritə burada işləyir. Yəni ştat navigatorusu üçün əlavə avadanlıq alın, mobil telefonun navigatorundan istifadə edeyim, olmayacaq. Deməli, sistem. Dil də seçə bilirsən, klaviatura da seçirsən və s. Həm sensordə, həm də düymələrlə idarə olunur. Bluetooth-a da qoşmaq olur. Xəritəyə qayıdırıq. Xəritə 2D və 3D-dir. Yəni həm yuxarıdan görə bilirsən özünü, həm də bu cür görə bilirsən. Səsli komanda da ola bilər. Onu da ayarlamaq mümkündür. Burada USB var, AUX çıxışı var. Həmçinin əlavə olaraq siqaret çəkənlər üçün yerdir. Burada da 12 voltluq və maksimum 120 voltluq elektrik təminatı da var. Deməli, dərin. Burada həm qabı var belə. Belə qabı götürəndə tam dərin olur. İstəsən bunu da belə qoya bilərsən. Bunu qabağa çəkmək olur, yox, qabağa çəkmək olur. Bunu biraz qabağa çəkən eləyəsəydilər, məsələn, bura kişmiş sağ falan qoyursan, 50 vatırsan rahat götürməyə. Biraz arxada olanda elə bir kişmişi belə götürürsən. Bu biraz rahatlıqdır. Amma belə dərindir. Pis deyil. Stəkan qabı, kül qabı, parking sistemi, parkingdə yardımcı sistem. Bu necə işləyir? Dönəndə də səninlə bərabər dönür. Yəni sistem belə eləyir. Sonra nə var burada? Shift lock release, başqa şeydir. Auto hold, lock-u dedim sizə. Drive mode, sürət drive-ının dəyişilməsidir. Səsə baxırıq. Eşidib mi gəldin? Dualarıma. Tezali xanımı burdan salamla. Cavabsız qoyma suallarımı. Keşfedir avazımı. Pis deyil, yəni deyim super muper bir şeydir, yəni boss falan, belə də normal. Onsa bu avtomobili sürən və səsdən başı çıxan 90% heç bilmir ki, nəyə qulaq asır və o səs ona nə verir. Amma mən səslə çox işlədiyim kimi artıq biləm ki, yəni, bu biraz yəni, premium deyil, yəni orta yaxşı bir şeydir, yəni aşağı da səviyyəli deyil. Gəl onu, şeyini yoxlayaq. Desibelini yoxlayaq. Deməli, avtomobil işlək vəziyyətdə olanda bayırdan səslər içəri daxil olma və səsin ölçülmə desibeli nə qədərdir? Çünki bu bizdə əsas amillərdən biridir. Şumamerimizi qoşuruq və pəncərə açanda, tam sakit olaraq, pəncərə açanda 30 desibeldir pəncərə açanda. Pəncərəni bağlayırıq, mühərrik işləyir bizdə.
Kondisyonerlə bərabər mühərrik işləyəndə 50-60 desibeldir, tam normaldır. Tam normal, hətta normaldan aşağı, maksimum 65-dir. 50-60-dan, 60-dan yuxarı deyil. İndi gəl otur. Mənim dostum, bir dənə qaz ver arxada. Gəl arxanı ölçə. İndi burada biraz Rusuz özü var, progressionist var. Nəyə görə? Çünki biraz küləkli də hava. Amma sən... Ver görək. Küləklə bərabər 75. Standart 72-dir də səsdə, düzdür? Küləklə bərabər 75. Çox yaxşı rəqəmdir. Yəni səs küyüdə o qədər çox deyil. Salon səssizdir. 50-60 desibeldir. Bu əlavə düyməni nə üçün qoyublar? Əlavə opsiya istəsən bura qoya bilərsən. Yəni düymə boş yer, yəni əlavə eləmək olur. Ön kamerası yoxdur, çünki bu sinifdə ön kamera olmur. Deməli, şüşə silgəcərinin işləmə rejimidir. Bu da var. Sizə şurup da hədiyə edirlər. Kimsə ehtiyacı varsa. Hyundai Tucson. Bu onun car navigation sistemidir. Yəni, navigasiya sisteminin xəritəsidir. Ümumiyyətlə, mən sizə belə bir tövsiyə edeyim, dostlar. Avtomobil əldə edirsinizsə, onu mütləq oxumaq lazımdır kitabçası. Bu kitabçanı oxusanız, siz avtomobiliniz haqqında böyük biliklərə sahib olacaqsınız və heç kimdən soruşmayacaqsınız ki, nə yağı tökün. Yəni, yağ belədir ki, avtomobilin istehsalçının tövsiyə etdiyi yağlar var. Onlardan istifadə edə bilərsiniz. Sözün açığı balacadır, bardaçok o qədər dərindir, amma yaxşıdır. Deyil. Mən nə deyə bilərəm? Bunu açmamışıq deyil. Tam panorama lük. Tam panorama lük var burada. Yəni, getdi ya, əla. Sinifində hamıda olmur abi. Sinifində hamıda olmur. Bunu da bilərsiniz. Tam panorama lüku var. İşıqlar, diod işıqlardır. Sonra... Burada işıq yox. Əvvəllər burada işıq olurdu. İşıq yox, bu nədir? Bu nədir? Kostüm asmaq üçündür. Sən bilərsən. Kostümü asırsan burada böyle. Başı çıxarsın altında. Bu nə üçündür? Burada da işığı yoxdur. Bu mənim xoşuma gəlmədi. Gələk orada işığı olsun. İşıq buradadır bunda. Nə işıq buradadır ki? Mən də bura baxıram, görürsən? Yəni, Koreyalılar demək lazım qədər ki, inert üzrə mən bura baxıram da, sən bura yandır. Amma burada işığı var, Haqlarına girməyək, hörmətli Koreyalılarım. Çünki Koreyalılarım türkələrdən xoşu gəldi. Biz də türk əslində olduğumuza görə... Bu işıq. Qapı açanda işığın yanıb sönməsi. Panorama lük. Eynək qabı. Başqa şeyləri isə biz sürəndən sonra qiymət verə bilərik sizə. Avtomobildə nələr var, nələr yoxdur sürəndə biləcəyik. Gedək yanacaq bıraq, avtomobilizi sürək, görək içində bunun nələr var. Yola düzəldik və yeni Hyundai Tucson. Yəni, bu adı hər dəfə sizə deyəcəm ki, dostlar, biləsiniz ki, Tucson deyilmir. Əslində, orijinalda Tucson-dur. Və bu nə idi, mən bilmirəm. Amma bizim xəritəmiz də var. Xəritəmiz bizə yolu göstərir ki, yaxınlıqda yanacaq doldurma stansiyası varmı və s. Displeyin tam elektron olmaması, yəni analog olması məntiq xüsusiyyətlərindən biri sayılmır. Amma ilk təəssüratım nədir? İlk təəssüratım odur ki, avtomobil çox yaxşı hiss edir özünü. Bir dəqiqə oturacaq ama. Oturacaq avtomatik idarə olunur. Və bu avtomobilin full komplektasiyasında, bunda bizdə olan full komplektasiyada dediyim kimi, oturacaqların soyudulması da var. Düz yol, hələ ki biz düz yolda gedirik, ona görə prinsipçə böyük bir problem olmalıdır deyil. Amma yeni maşındır, ona görə biz dönmə işığını yandırdıq. Orxan, necədir? Hələ ki yaxşıdır. Hələ ki mənə üçün də yaxşıdır. Yəni, sükan digərini biz AX35 çəkmişdik, yəni bunun Tucson-un sələfi olan AX35-i. Onun sükanı ilə bu sükan arasında böyük fərq var. O sükan çox narahat sükanı idi, sanki bir balaca idi, biraz ələ yatımlıq məsələsi. Bu daha çox ələ yatımlıdır. Həmçinin
bu avtomobildə kör bucağın görünməsi məsələsi olduğuna görə, yəni kör zonanın görünməsi, yəni verilən səs var ha. O səs kör zonada olan avtomobillərin səsidir. Yəni konkret olaraq bizə səs edir ki, kör zonada avtomobil var. Yəni güzgüyə düşməyən, amma arxada olan avtomobili göstərir sizə. Yəni bu hər avtomobildə olmur. Yəni bu klas, bu sinif olan avtomobillərdə demək olar ki, yoxdur. Məndə CRV-dir məsələn, CRV-də elə şey yoxdur. Baxmayaq ki, Yaponlardadır. Sürət qutusu 6 pilləli avtomatdır. Bunun mexanikası da var, Azərbaycanda satılmır yeri gəlmişkən. 5 pilləli mexaniki sürətlər qutusu da var və 7 pilləli robot var. 7 pilləli robot avtomat da var ki, həmin o avtomobil də Bakıya gətirilmir. Çünki o yalnız turbo mühərrikli, verilişin əvvəlində dedim ki, turbo mühərrikli avtomobillərdə qoyulur və turbo mühərriklərin isə tələbi, yanacaq tələbi daha yüksək olduğuna görə Azərbaycanda o avtomobilin satışı və qulluq olunması vətəndaşlara, istehlakçılara narahatlıq yaradacaq deyə onu gətirmirlər. Bizdə olan 2000 kub santimetrli atmosfer mühərrikdir. Yeri gəlmişə köhnə AX35-lərdə bundan əvvəlkində 2-4 motor da var idi. Burada ancaq 2 motor gəlir. Gücləndirilmiş mühərrik də var. Məsələn, 134 at gücü, 156 at gücü və 185 at gücü olanlar da var. Aa, burada parking bomboşdur. Cəmal, burada niyə saxladın? Ha? Orhan. Bomboş parkingdir. Fikir versən, 200 nəfər maşın saxlayır, ya yox. Yəni, cəmal bura gəlib saxlayırlar, yoxsa sən buralarda qalansın, ona görə deyirəm. Burada qalmırsan. Hə. Deməli, nəqliyyat vasitəsinin zavod istehsalçısının dediyinə görə 100 kilometrə 9 litr, 10 litr yanacaq sərf edir istehsalçının dediyinə görə. Amma indiki halda, məsəl üçün, bizə 100 kilometrə 48 litr göstərir. Çünki maşın təzədir və yanacağı da təzə töküblər deyə. Ola bilər ki, bu rəqəmdə dəyişiklik olsun. 13 kilometrli bizim benzinimiz qalıb avtomobildə. Çox güman ki, biz irəlidə nəqliyyat vasitəsində bir yanacaq tökəcəyik. İndi hələ ki, biz saatda 70 kilometrə hərəkət etdiyimizə görə sürət həddini aşmırıq və avtomobili sakit rejimdə idarə edirik. Avtomobilin oturacağı biraz qıraqlardan bu qalxılmalar vardı ya, sanki mənə dar kimi görsənir, amma AX35-dən biraz bir neçə millimetr, konkret desək, ümumi götürsək, 75 millimetr, 70 millimetr böyükdür. Bagaj haqqında mən sizə məlumat verdim, biraz daralır. Arxa salonda necə oturmuşsan? Qəşəngdir sənə. Amma biraz deməli hündürlükdən azaldılıb, yuxarı hündürlükdən istehsal edilib, amma yeni şassidir. Yəni bu yeni Hyundai Tucsonlarda şassi yenilənib. Həm təhlükəsizlik baxımından yenilənib, həm bu bizim beynimizi xarab elədi, düzdür. Hə. Amma bu kör bucaqda olan avtomobilləri göstərir. Yəni görünməyən zonada olan avtomobilləri göstərir. Şassi yenilənib, təhlükəsizlik baxımından yenilənib, əyləc sistemi yenilənib. Yəni avtomobildə hər şey yenidir. Bəzi istehsalçılar var ki, özünüz bilirsiniz ki, onlar yeni avtomobil deyəndə yalnız müəyyən dizayn dəyişiklikləri, müəyyən opsiya dəyişiklikləri ilə, amma Hyundai tam yeni bir avtomobil təqdim edir sizə. Həm opsiyalarla, həm idarə olunması ilə, həm də ki, rahatlığı ilə bağlı. Yəni tam yeni bir avtomobildir. Dizayn barəsində biz verilişin əvvəlində danışdıq. Yəni avtomobil kifayət qədər zövq oxşayan hazırlanıb. Amma yolda özünü necə aparacaq? Mühərrikin səsinə bax. Mühərrik niyə belədir? Bum, qulultunu eşitdin sən. İki rejimi var da, sport rejim və adi rejim. İndi biz onu sport rejimdə də sürərik. Lakin biz geriyə dönmək eləməliyik ki... O, eləmir o geriyə dönmək, yox. O, suafın içəyə gedir. Gəl gələk, biraz benzin vuraq. Döngüyə giririk, saatdə 80-dən. Necədir? Görsən, çox əyilmədik. Çox əyilmədik, bu yaxşı şeydir. Döngüyə saatda 80 kilometrlə girdim və sərnişin olaraq nə Orxan, nə də sürücü olaraq, nə də mən Tural çox əyilmədik. ESP sistemi var, bu avtomobilin sürüşmə əleyhinə olan sistemidir. Həmçinin hündürlükdən düşdüyü zaman olan sistem var ki, hündürlükdən düşəndə sizə yardımcı edir. İndi qabağımıza belə bir yer çıxsa, ondan köməkçi sistemdən istifadə eləməyə çalışacağım. Daha sonra bu avtomobildə sürüşmə əleyhinə dedim, həm paralel park etmədə, həm də perpendikulyar park etmədə köməkçi var. Bu hər avtomobildə belə şey yoxdur, bunu bilər.
Her avtomobil böyle şeyler eləmir. Yalnız bu sinifdə olan avtomobillərdə, tək tük avtomobillərdə belə bir xüsusiyyət var ki, həm paralel, həm də perpendikulyar park etməyə kömək edir. Bax, dəmir yolun üzərindən keçirik. Askı yaxşıdır. Yəni, o takıltını eşidirsən, amma bu vətəndaşa heç bir narahatlıq yaşatmır. Yəni, sürücü və ya sərnişin narahatlıq yaşamır. Bizim dəmir yolunun üstündə saatdə 50 kilometrdən keçdik. Bu testin bir növüdür də. Yəni, mən özümü necə hiss edəcəm? Məsələn, bir şey oldu, narahatlıq oldu sənə. Hə, yəni, məsələn, bir nahamarının üstündən keçəndə o takıltı var. Takıltı eşitmək normaldır. Əsas o takıltının o enerjisi var. O enerjisi sənə dəyməsin. İndi elə bir şey düzəldə bilər ki, o enerjini boğur və qoymur ki, sən narahatlıq yaşayasan. Bu məsələni yaxşı keçdi. İndi biz avtomobili başqa şeylərdə də yoxlamalıyıq, Orxan. Hə? Aparaq salaq palçığa. Yiyib maşın veriblər bizə, biz salaq palçığa bu maşını. İcazə versələr eləyərik. Gətdik. Sükan yaxşıdır və mənim çox xoşuma gəldi. Yəni, yolu tutması, maşının yolu tutması, yolu hiss eləməsi, sükanın reaksiyası. Çünki sükanın reaksiyası əsasdır. Bilirsiniz nəyə görə? Çünki siz vaxtında reaksiya verməlisiniz, döndərməlisiniz. Yəni, gecikmək yoxdur, ləngimələr yoxdur. Sükan, bəlkə təzə maşında o idarə etdi, belə onu rublyovka deyilər. Elə nizamlayıblar ki, indi bizim xoşumuza gəlsin. Amma məncə Tucson Bakı şəhərində və Azərbaycanda xüsusən xanımlar arasında çox dəvət olduğuna görə, həm keçiriliciyinə, həm möhkəmliyinə görə məncə hər hansı bir çətinlik yaşamazlar satışda. Əsas məsələ qiymətdir, siz indi razılaşa bilərsiniz bazarda. Qiyməti razılaşıb avtomobili əldə edə bilərsiniz. Yəni, təzə aldığım avtomobil, o opsiyalar ki, var ki, biz veriş boyu sizə dediyi, bütün bunların hamısı bu avtomobilin içərisində var. Yəni, təzə avtomobil dediyimiz avtomobildə bunların hamısı var. Yəni, gedib başqa üçün daha bahalı qiymətdə bu avtomobillərlə avtomobil alana qədər, məncə, Tucson seçimlər arasında yaxşılardan biridir. İndi döngüyə girəcəyik, sərt döngüyə girəcəyik. Sürətimiz saatda 90-dır. Sürətimiz saatda 90-dır. Burada da sulayırlar və biz dönürük. Qəşək. Əla. İndi bizə lazımdır ki, Orxan, biz yoxlayaq ki, bu avtomobil 100 kilometri saat neçə saniyə yığır. Düzdür. Biz bunu eləməliyik. 100%. İndi uzaqbaşı stadionun içinə düşəcəyik. Uzaqbaşı stadionun içinə düşəcəyik. 1, 2, 3. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 12, 12, 13, ha. Eko ilə, ha. Eko rejimdə, ha. Yəni, adi rejimdə, heç eko rejimdə öyrədir. Adi rejimdə, sportda 11-12 saniyəyə 100-ü yığır. Axıra qədər verirəm qazı ya, yəni heç nə eləmirəm. Axıra qədər verirəm. 1, 2, 3, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Eyni şeydir. Yəni, ola bilər bu motor gücü 136 at gücün olduğuna görə belədir. Çünki 180 at gücü olan məncə belə şey eləmir. Belə baxanda bir torşan lazımdır ki, açılasam bunu niyə ölçüsün? Yəni, kim deyə bunun 100 saniyəsini ölçən? Yəni, 100-ü neçə saniyə yığır, bu yalnız qonşiqlara lazım ola bilər. Yəni, bunu döngə məsələlərinə fikir verməyə lazımdır ki, bu necə dönəcək?
Okey, qiymətləndirək. Deməli, avtomobilin ön dizayn məsələsinə toxunduqda biraz Alman həmkarlarına oxşasa da dizayn özünün eksklüzivliyi var. Çünki nəzərə alıq ki, Hyundai Kia korporasiyasının əsas dizaynları məhz Almandır. İndi Azərbaycanda ayrı-ayrı şirkətlərdir Hyundai və Kia. Dünyada isə ümumiyyətlə qlobal olaraq eyni şirkətlər sayılırlar. Ata və oğlun arasında. Bu dedim. İçərisində isə içəri xoşuma gəlir. Yəni sözün açığı komplektasiya baxımından həm xəritənin olması, həm istehlakçıya, yəni sürücüyə lazım olan bütün opsiyaların olması yaxşıdır. Dediyimiz opsiyalar ki, var ki, bu nişan tanıma və oxları tanıma, yəni işarələri, yol işarələrinin tanıması, nişanlanma zolaqlarının tanıması, bunların hamısını siz digər başqa bir ölkədən bu avtomobili alsanız, eyni opsiyalarını ala bilərsiniz. Yəni Azərbaycana bu opsiyalarla bu avtomobil gəlmir. Yəni öz həmkarların arasında isə bu opsiyalar demək olar ki, yoxdur. Əgər o həmkarlar arasında bu opsiyalardan yoxdursa, deməli bu avtomobil onlardan üstündür. Mən hesab edirəm ki, ön panelin daha rəqəmsal olması yaxşı olardı. Yəni burada görsə analog spidometrdən istifadə olunur, taxometrdən. Yəni onlar elektron olsaydı, yəni digər həmkarları daha yuxarı həmkarları kimi sanki bir orta segment crossoverdir, amma premium və business klassın opsiyaları var bunda. Onda bəncə deyəm daha belə bəhkədən maşın ola bilərdi. Plastik xoşuma gəldi, səssizlik xoşuma gəldi. Oturacaq biraz dardı burada. Burada oturacaq mənim üçün dardı. Arxa oturacaqda rahat surətdə 3 nəfər otura bilər. Yəni 5 nəfərlik maşındır. Baqaj sinifində ən böyük baqajdır. İdarə etməsini indi gördük. Yəni əyləc əladır. Yəni konkret olaraq çox yaxşı tutur, sizə heç bir çətinlik yaratmır. Saatda 80-70 km-də sərt döngələrə girdikdə heç bir narahatlıq yaşamırsınız. Elektronika sizin yerinizə hər bir işi görür. Daha sonra amma sürət yığımında biraz ləngimələr olur. Bu ola bilər ki, mühərrikin gücündən asılıdır. Yəni bizdə ola bilər 135 at güclü mühərrik olsun, amma 180 at gücündə, konkret isə 185 at güclü Hyundai Tucson-da ola bilər ki, bu 100 saniyə 100-ü 10 saniyəyə yığsın, amma 11-12 arasında dəyişir. Yəni 100-ü yığma 11-12 rejimdə dəyişir. 3 rejimi var: sport, eko və adi rejimi var. Həm differensiallar üzrə bərabər paylanma var avtomobilin çəkiciliyinin, yəni o düyməni basanda, o lock düyməsini basanda hər 4 təkərə 50% bərabər paylanma var. Parktroniki var, parklamada kömək etkisi var. Yəni bu sinif olan avtomobillərdə digərlərini simicilik etdiyini Koreyalılar etməyiblər. Mən bu avtomobilə 5 ulduzdan 4.5 verirəm. Yəni tam 5 olması üçün müəyyən bir biraz detallar vardı. Onu eləmək olardı. Bu Koreya bir özəlliyi, amma mən 5 plusdan 5-dən 5 ulduzdan 4.5 ulduz verirəm bu avtomobilə. Mənim yəni belə deyir də özüm Cənubi Koreya məhsullarından istifadə edən kimi deyim sizə ki, yəni mənim bu avtomobil xoşuma gəldi. Almaq olar, xanımlar üçün yaxşı bir avtomobildir. Gələn videomuzda isə sizə yaxşı bir sürpriz gözləyir. O sürpriz nədir? Videolarımızı deyin, biləcəksiniz. Kanalımıza abunə olursunuz, videolarımızı like edib paylaşırsınız. Gələn verilişimizdə görüşərik.